Mən Məmmədov Əflatun Məsimoğlu 1964-cü ilin 1 may demək tarixində Pənbə mahallının Böyük Qarakilsə rayonunun Arçıd kəndində anadan olmuşam. Demək, həmin kənddə 1971-ci ildə 1-ci sinifə getmişəm. Kəndlə bağlı xatirələrimiz çox əzizdir, bizim üçün çox doğmadır. 1-ci sinifdən başlayan məktəb illəri istər yayında, yazında, payızında özünə məxsus kəndin fəsilləri vardı. Demək olar ki, bizə hər zaman kəndi də bizə əziz edən, bizi də kəndə bağlayan kənddə ilin demək 4 fəsilinin olması da çox xarakterik idi. Payızı payız kimi gözəl, bağı bağçası, barlı, bahatlı bir kənd həyatı bizə hər zaman demək öz töhfələrini verirdi. Qışı qarı idi, sərt qış keçirdi. Bu bizim məktəbə gəlmək, kəndin iki hissədən ibarət olması, çayın o toyu, bu toyu deyirdik və buz bağlaması, çayı keçmək, bizə xüsusi zövqlə o qarın üstündə yeyib gəlmək ləzzət edirdi. Qışda bizim xizək demək idman növündən də istifadə edirdik. Hələnin bir həm əldə düzəltmə, həm o satın alma deyilən xizəkləri vardı. Xizək yarışları keçirilirdi. İndi belə götürəndə bu fəsilin özünə məxsus gözəlliyi ilə biz o yarışları çox ürək belə dolusu keçirirdik. Qayğısız devirlər yaşayırdıq. Əlbəttə ki, yazının özünə məxsus xüsus olaraq da Novruz bayramının gəlişi kənddə əlamətdar hadisə idi. Ucqar bir rayonda, Böyük Qarakilsənin Arçıd kəndində adət-ənənələri, elin bu gözəl dəyərlərini, mənəvi demək keyfiyyətlərini yaşatmaq özü bir müqəddəs amal idi. Daha sonra isə təbii yay tətili gəlirdi. Biz yay tətilini maraqlı həyat tərzimizlə istər ot biçinində olurduq, böyüklərə kömək edirdik, bağda meyvələr, o, bu, hamısının yetişən devrində çaylar vardı bizim qonşu kəndlə. Biz Saralın çayı deyirdik, əslində onun adı Debet çayı idi. O çayda biz hər zaman yayda gidərdik, istirahətimizi çayda çimərdik, uşaqlarla çox şəhəm, mehriban belə illər-illərə qovuşdu. Demək olar ki, artıq ibtidai sinifi bitirdikdən sonra 4-cü sinifə qədəm qoyduq. Böyük Qara Kilsədə Arçudun həm nüfuz olaraq, biraz da onun keçmişinə diqqət etsək, Arçud sürətlə böyüyən bir kənd idi. Onun təsərrüfat demək sayı, ailə sayı hardasa 500-600 civarında, sonradan bu 800-ə qədər təsərrüfat sahibi, çünki bir evdə bir neçə ailə artıq çıxırdı, sonradan onlar da təsərrüfat sahibi olurdu. Belə də 3-4 min əhalisi olan, sakini olan kənd maraqlı bir özünə məxsus həyat tərzi keçir. Bizim ermənilərin içində demək, aktiv fəaliyyətimiz, həmi olimpiadalarda, həmi idman yarışlarında ki, Böyük Qarakilsədə keçirilən rayonlar arası yarışlarda erməni kəndləri ilə, ermənilərin özlərinin bizə qarşı o çirkin niyyətləri, göz götürməməzliyi, hər dəqiqə bizə belə yuxarıdan aşağı baxmasını biz üzərimizdə, xatirələrimdə çox canlı hiss edirəm. Bugünkü Vanacor, keçmiş Qarakilsə, Kiravakan şəhəri dediyimizdə onun böyük bir stadionu vardı. Biz orada çox növlü, bu demək, yüngül atletik yarışlarına cəlb olunmuşduq. Mənim böyük qardaşım Tahir xüsus olaraq da idmanda fərqlənirdi. Demək olar 60 metrlikdə birinci yeri tutdu. Marafon qaçış 500-də birinci yeri tutdu. Voleybolda birinci yeri tutdu. Sonra bizim demək kəndin qrupunu idman yarışına demək iştirak edənlərin bizə əhatə aldılar. Böyük bir fəlakətdən sanki qurtardıq. Gəldilər, kəndə gedən avtobusumuzu demək əhatə etdilər.
avtobusu devirməyə çalışdılar. Və böyük artıq ora milis dediyimiz polis qarışdı. Sonra zorla bizim o müvəffəqiyyəti, bizim o üstün göstəricilərimizi bu qədər narahatçılıqla qarşılayırdılar. Gözləri götürmürdü. Elə də bunların bu niyyəti, ikili standartı, bizə qarşı yönlənən xəbis, riyakar, çirkin bu əməlləri ilə hadisə gəldi, 88-ə çıxdı. Və biz bunu gözləyirdik də, bunların içində yaşamaq çox çətin idi. Demək olar ki, bizim cəmaat, kəndin sakinləri hər zaman belə əzilən, onların içində hüquqları tapdalan, erməni təsirində yaşamaq bilirik ki, çox da asan deyildi. Hər şey edirdik ki, yetər ki, onlara xoş gəlsin, biz orada həyatımızı sürdürə bilək. Mümkün olan davranışı, mümkün olan hərəkətləri, ağıl tələb etdirən bütün məsələlər edirdik ki, biz orada yəni, təhlükəsiz yaşaya bilək. Fəqət bu yaşamaq, bu həyat çox da sürmədi. Kəndin o məşəqqətli günləri başladı. Demək, deportasiya illəri yaşanmağa artıq məhkum edildik. 1988-in hamamlı zəlzələsi, Spitak deyilən zəlzələsi bizim elə bir nicatımız oldu, qurtuluşumuz oldu. Bizim ailəmiz, atam Məhsin Məmmədov, demək, uzun müddət kəndin dərs hissəmidir olub. Və o 1986-cı ildə demək dünyasını dəyişmişdi. Amma ailəmizdə anam Güllər xanım demək onun himayəsində biz 6 uşaq, böyük qardaşım Tahir, ondan sonra böyük bacım Pakizə, sonra mən gəlirdim. Məndən sonra bacım İradə gəlir, ondan sonra Natiq, Namiq. Belə ki, 6 nəfərdən ibarət anamın himayəsində yaşayan bizlər bizim üçün biraz da çətin oldu bir deportasiya demək yaşantıları. Mən Bakıda o zaman demək təzə qurtarmışdım universiteti, amma ailəmiz orduydu. Anamın yanında bacım və balaca qardaşım, bacım İradi ilə kiçik qardaşım Namiq qalmışdı. Balaca qardaşım 4-cü sinifdə oxuyurdu. Kənddə telefon stansiyası qurulmuşdu. O telefon üzərindən kəndə bir işıq elə bir üzü gördü. Yəni biz oradan ümid dolusu o telefon üzərindən Bakı ilə əlaqə saxlaya bildik. Spitak zəlzələsindən sonra gəldim Qazağa. Qazaqdan böyük o yük maşınlarından birini tutduq, Kamazlardan və o qoşqulu o yük maşınları orada hazır vəziyyətdə elə demək olar ki, Cəfərli kəndinin yanında bir qərargah salınmışdı. Belə yaxınlaşır, danışırdıq, kim kimlə simsar olurdu, belə qruplaşırdı. Uyğun şəkildə də gəldik, girdik kəndə və kənd elə bir belə böyük bir o Əfqanistan savaşının məşəqqətlərini andırırdı bizə. Kənddə komendant saatıdır. Hərbiçilər bizi qarşıladı və konkret vaxt verdilər ki, betir səhər saat 6-da çıxacaq. Nəyiniz varsa, biz də elə axşam saat elə olar 7-də gəlib çıxmışıq. Soyuq qış günü, dekabrın 8-də zəlzələ olmuşdu. Biz dekabrın 1988, dekabrın 8-dəki zəlzələdən elə həmin 1-2 gün içində biz hamımız el olaraq, Bakıda yaşayanlar, qohum qardaşları kimin Bakıda vardı, hamımız əlbir olaraq Qazağa, Qazaqdan da elə təşkilatlanmış şəkildə yük maşınlarını götürdük və kəndə girdik. Və girərkən də o komendantın bizə deməsi ki, saat 6-ya qədər vaxtınız var, indi düşünün, bu gecəni biz ancaq evin birinci vacib əhəmiyyətli əşyalarını yığmağa çalışdıq. Bir neçə ailə birlikdə demək əşyalarımızı nə mümkündür götürülməsi, yorğan döşək, o qəbildən olan mümkün olan şeyləri ara kəsmi ilə bir kamaz üstündə böldük ki, bu qədəri siz yükləyin belə-belə və gəldik çıxdıq Qazağa. Qazaqdan sonra təbii ki, yavaş-yavaş artıq devlətin də gördüyü tədbirlərlə Bakı şəhərinə doğru üz tutduq. Rəhmətli nənəm, Tikazban nənəm deyərdi ki, ay bala, onlarla dost ol, çumbağını yerə qoyma, ehtiyatını əldən vermə. 1918-ci illərdə yaşanan bizim Vartana vəhşət oldu.
belə ki, neçidə kəndin demək əksəriyyətini qoca, cavan, uşaq, körpə, hamilə qadın nə oldu meçidə yığdılar, meçidi yandırmışdılar. Demək bu 1918-ci birinci deportasiya devrində. Bununla da kəndlər çox bir-birinə yaxın olduğu üçün xəbər tuturdu və böyük bir faciə yaşanırdı. Elə də bizim kənddə Arçut kəndi 1918-ci ildə ilk deportasiyasını kənddən qaçqın, köçkün artıq Türkiyə tərəfə səmt almışdı. Çünki Türkiyə bizə çox yaxın idi. Buna görə də biz o Arpa çayını keçəndə nə qədər çaya düşüb boğulub itkiləri olan, hətta mənim bir babam tapdıq adını, demək, Gümrü şəhərini keçəndə, Amasyanın, orada itkin düşür. Nənəm, o uşağını elə köçə-köçdə, o izdiham itində, içində itirir. Sonralar, illər sonrası Məhəmməd müəllim kəndin, demək, ədəbiyyat, Azərbaycan dili müəllim, həm də mənim əmim qaynatam, Məhəmməd müəllim belə də axtarışda olur. Gümrüdə, Amasyada, Quzu kəndində o ayaq altında qalan uşağı tapırlar, adını da tapdıq qoyurlar. Demək, qardaşını elə tapır. Nənəm, Gülandam nənəm, ölüm ayağında. O, gözü də yaxşı görmürmüş deyil, tapdıq, ayana gözü qaydın olsun. O, uşağında çox belə həyəcan keçirmədən danışmaq olmur. Demək, kürəyində bir xalı var imiş. Əlinlə tutur ki, mən ondan tanıyardım uşağımı. Əlini tutandan sonra gözünü, canını tapşırıb rəhmətə gedib. Bax, belə deportasiyalarda ana, bala, itkin düşən, ayaq altında qalan, izdihamlı həyat yaşanan məşəqqətlər, təbii ki, bunu yeni nəsil çox da bunu hələ get-gedə ağrısını, acısını yaşadıqca hiss edəcək. Bizim o niskilli, orayla bağlı keçmişimiz, varlığımız, dəyərlərimiz Qərbi Azərbaycana hər vəclə səsləyir ki, ora biz dönəcək. Biz ona görə qayıtmalıyıq ki, o torpağın sahibi bizik. Əzəli bizim torpağımızdır, dədə-baba torpağımızdır. Orada mənim babamın qəbri yatır. O torpaqdan pay olmaz, torpaq heç vaxt verilə bilməz. Mən şəxsi malımı, şəxsi əmlakımı verə bilərəm. Torpaq babaların ruhudur, torpaq bizim uluların bizə mirasıdır. Torpaq bizim bağımızdır, genimizdir, nəhayət torpaq özümüzdür, canımızdır. Biz o canımızdan heç vaxt can ruhdan ayrıla bilməz. Ona görə biz o torpağa gecə tezi qayıdacaq.